Je m'appelle Vugar Muradov, je suis peintre et j'habite à Bakou. Aslında sənət mənim üçün bir növ bir tələbatdır. Yəni içərdən gələn bir tələbat var və bu neçə illərdir məndə davam edir. Bu yəni 6-7 yaşından mən başlamışam bu işlə məşğul olmağa. Təxminən bax bu formada. Və mən fikirləşirəm ki, hər bir insan bu dünyaya gəlir özünü özünü görməyə. Bir növ güzgü, mən güzgüyə bənzədərdim bu dünyanı. O mənada ki, hər insan birinci növbədə bu dünyanı gəlir özünü görsün. Və bu sənət də mənə elə gəlir ki, mənə bir yardımcı rolunu oynayır. Yəni bu sənətlə mən özümü müəyyən mənada görə bilirəm. Həm göstərə bilirəm, həm də görə bilirəm. Bağlı mən onu deyə bilərəm ki, əgər söhbət müasir incəsənətdən gedirsə, mən fikirləşirəm ki, müasir incəsənət o hissləri oyatmaqdan çox təxəyyülü aldatmaqla məşğuldur. Bu yəni mənim fikrimdə mənə belə gəlir. Şəxsən mənim sənətimdən gedirsə söhbət, bu müxtəlif illərdə müxtəlif cərəyanlar baş verir. Oyla illər olub ki, mən qadın suliyyətinə daha çox, qadın gözəlliyinə daha çox mən tərənnüm eləmişəm, göstərmişəm əsərlərimdə. Bir müddət xalça ilə bağlı işlər olub. Yəni birbaşa xalçanın eskizi ilə mən məşğul olmuşam. Müəyyən işlər yaranıb. Və bu işlərdən də sonra yeni bir əsərlər doğulub. Yəni xalçaya heç bir aidiyyatı olmayan, amma xalçadan belə deyək ki, bəhrələnən sənət əsərləri meydana gəlib. Növbəti bir əsərdir. Yəni bu naturadan işlənilmiş bir əsərdir. Amma mənim üçün danışmaq biraz bu ümumiyyətlə mən fikirləşirəm ki, rəssam öz işi haqqında danışırsa, deməli onun işi danışmır.